Türkiyənin bir məşhurlu yazısı var. Kamal Tahir. Türkiyə Kamal Tahiri 12 il məhkum edib keçən əsrin birinci yarısında. Günahı düşüncələri olub, sadəcə düşüncələri, başqa heç nə. Bir gecə həbsxana rəisi səhər edam olunacaq məhbusun Kamal Tahir ilə görüşməsini istədiyini yazsıya bildirir. Kamal Tahir elbetde ki, etiraz etmir gedir. Onun kamerasına girəndə məhbus namaz qılırmış. Qurtarır və oturur qalın-qalın romanlar yazan Kamal Tahirlə üz-üzə. İndi Kamal Tahir yazır. Danışmamız gəldirdi. Sabaha bu adam aidam ediləcək. Fəqət birdən fərk edirəm ki bu dünyada bütün danışmalar gələcəyə aiddir. Gələcəyi olmayan bir adamla konuşulacaq heç bir şey yoxdur. Cild-cild kitablar yazan, sinəsi sözlərlə oquyanlar kimi coşub daşan yazçı sabah öldürəcək adamla danışmağa doğru-düz mövzu tapa bilmir. Təsəvvür edə bilirsizmi? Gələcəyi olmayan adamla danışılacaq heç nə yoxdur yazır. Belə çıxır ki, bizim keçmiş barədə uzun uzadı, bəzən çərənləyərək danışmağımızın özü də gələcəyin verdiyi hiss, həyecan, motivasiyadır.